8 noyabr Zəfər günü ilə bağlı Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Bakıda və rayonlarda yerləşən müəssisələrində təntənəli bayram tədbirləri keçirilib. Hazırda qurumda fəaliyyət göstərən və digər qazilər, o cümlədən şəhidlərin ali üzvlərinin iştirakı ilə ağacəkmə aksiyası baş tutub. Sonra rəsim sərgisi, şəhidlər barelyefi ilə tanışlıq, yekunda pandemiya qaydalarına uyğun olaraq aksiyalında bayram tədbiri keçirilib. Şəhid ailələri, qazilər də daxil olmaqla iştirakçıların çıxışları olub və vətən müharibəsində o cümlədən müharibədən sonra Qarabağ və Şərqi Zəngəzurda energetika infrastrukturunun yaradılmasında iştirak edən energetiklər mükafatlandırılıb.